Assalamu alaikum əmmiyə, mən adım Rüstəmbik, familiyam Yəngibayev. Mən Data Oxu Mərkəzindən Node.js-ə əsaslan web dəsturlar kursunda okuyam. Mən bir yerə gəldim 2 ay oldu. Mən bir yerdə öyrəngən nərsələrimi bu sizlərə açıb verəm. Mən bu yerdə öyrəndim HTML, CSS, SAS, keyin bir yerdə öyrəndim Bootstrap, keyin hazır bizə responsive design ötürübmiz. Şu 2 ay davamında alğan bilimlərimə əsaslanıb sizlərə bir dənə vebsayt göstərib verəm. İnə görsəyiz mümkün. Bu yerdə low layer, yəni engineering website bot tutdu. Your solution legal console. Bu yerdə bu haqqında məlumat, home. Bu yerdə home, yəni uy haqqında, uy basamız home, about, help center, legal, tutorials, services. Bu haqqında bəli ötürülgən. Keyin mən də bu yerdə bizəni İnjinerimiz, yəni durdu. Birdəki get started-nı bassaq, başlan kitədir. Yəni bizə şula bilən mülaqat etib biləmiz. Keyin birdə trusted by 10 companies in Indonesia. İndoneziyada 10 dana kampaniya bilən təsdiqlənən bu 4 dana nədən? Davxa, Microsoft, AirDnap, HubSpot və Google. Keyin Birdə bulaşat bilədi. Why do we help the with legislation? Yəni environment law, yəni bu yerdə özünə et bilədi işləri, information and technology, informasiya və texnologiyaya da yardım verdilər də, başqa servislərə də yardım verdilər, verdilər və başqa da. Some counts that matters. Our achievement is the journey despite it in numbers. Dedi. Bizəni işçilər sayı, klientlərimiz, incə biznesin net qrupumuz 300-dən artıq biznesimiz var. 8 ildən bəri səyahətdəmiz, 30 dənə klientimiz var. Deyən dep məlumat bəli götürülən client testimonial, yəni klientlərin bu haqqında açışı. Mən bu saytımız özü demo versiyası. Mən bunu hələ tükəlləgənim yox. Bu saytımızı şu kurs davamında tügəliyimən deyə ümid demək. Sizlər faydalanışlarınız üçün bunu ictimai tarmaqlara cəliyimən. Bu saytımızı özünə adı Solution deyib namlanadı. Ləkin mən başda buna Lowlet deyib nam verəcək edim. Yenə bittə saytım var. Onu Meditation deyib namlanadım. Meditation, mənə bir yerdə görüşünüz mümkün. Mənə bu saytımızı logosu, ki, Home, Bir yerdə bu xan demo versiyası olub, bunu şu kurs tügəyincə internetə cəyləb həmən ki faydalanışınız üçün bu məsahətli web saytda səhəm xan bolədi. Mən bu nəsələn bir yerə gəlişdənərdim, bilməsədim. Data oxu mərkəzini əldim gəyənimdən kiyin, şu nəsələrini bilib aldım və silah üçün bu nəsələrini yasadım. Mən bir yerə gəlib şunu düşündüm ki, hər bir adam özünə maqsad qoyub, şuna intilişi gərək, toxtamı izlənişi gərəkkən özünə yaqan kəsbdən tapışa gərəkkən sizəm özünüzə yaqan kəsbini tapın.